Ümumiyyətlə, heç bir yaş dövründə uşağı davamlı şəkildə onun üçün dəyərli olan nəyisə əlindən almaqla qorxutmaq olmaz. Lakin azyaşlı uşaqlarda və kiçik məktəb yaşı dövründəki uşaqlarda bu ümumiyyətlə yol verilməzdir. Çünki o yaş dövründə uşaqlarda məhrumiyyət anlayışı, bir şeyin olması və ya olmaması, onun əlindən alınması kimi anlayışlar tam formalaşmış və konkretləşmiş olmur. Valideynin ona mən çıxıb gedəcəm, sənə bir də filan şeyi qoymayacam deməsi uşağın zehnində tamamilə bir qaranlığa çevrilir. Çünki uşaq bunun səbəblərini, davamlı və ya müvəqqəti olmasını və sair detalları qiymətləndirəcək zehni inkişafda olmadığından bu qorxutma onda yanlış meyillərin yaranmasına səbəb ola bilir. Ona görə də uşaqları qorxutmaq əvəzinə onların davranışlarının səbəblərini düzgün aydınlaşdırmaq və uşağı təbii gedişatdan kənarda saxlamadan onlara öyrədici yanaşma tərzi göstərmək lazımdır.